şeytanın arxadan yaxınlaşaraq sizə etdirdiyi digər bir şey də, yaşadığınız şeylərin, uğursuz təcrübələrinizin niyə sizin başınıza gəldiyini sizə sorğulatmaqdır. Bizim həyatda başımıza pis şeylər gələ bilər, çünki bu həyatdır. Allah bu həyatı bir imtihan olaraq yaradıb və hər birimiz fərqli şeylə imtihan olunuruq. Olub bitənlər haqqında düşündüyümüzdə bu çox əzab verici ola bilər. Hər xatırladığında yenidən özünü əzilirmiş kimi hiss edə bilərsən. Və şeytanın istədiyi də məhz elə budur. Səni o nöqtədə tutub saxlamaq, səni davamlı olaraq keçmişin haqqında düşündürmək, başına gələnləri xatırlatmaq və niyə bu mənim başıma gəldi deyə təkrar-təkrar soruşub durmağını istəyir. Bəlkə də mən buna layiq idim, bəlkə də artıq lənətlənmişəm. Allah buna görə mənə qəzəbləndi və bütün bunlar başıma gəldi dedirtmək. Beləcə bir zamanlar yaşadığınız o xatirənin içində ilişib qalırsınız. Ancaq Allah əslində sizi oradan xilas etmişdi. Şeytan isə sizin oradan xilas olmağınızı istəmir. Onun istədiyi şey sizin ümidsizliyə düşər olaraq orada çırpınmağınızdır. Çünki özünü inandırdığı kimi sizi də inandırmağa çalışır. Allahdan özün üçün bir şey ümid etmək mənasızdır. Hətta bəzən Allah məndən nifrət edir şəklində də dedirtdirir. Beləcə biz də o hadisəni davamlı olaraq düşünərək, təkcə bizi yaralayanlara qarşı hirslənməklə qalmırıq. Həmçinin niyə bunu baş verməsinə icazə verdi? Mənim günahım nə idi deyə düşünərək, Allaha qarşı qəzəblənirik. Sonra Peyğəmbərimizin başına gələnləri düşündüyümüzdə, Allahın Peyğəmbərlər haqqında Qurandakı sözlərinə nəzər yetirdikdə anlayırıq ki, bir çoxunun həyatları heç də yüngül keçməyib. Yəni, Peyğəmbərlik gəlmədən əvvəl belə çox çətin bir həyat sürüblər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatını bir düşünün. Onun anası və atası o daha uşaq ikən vəfat etdi. Uşaqlığını qohumları arasında keçirmək məcburiyyətində qaldı. Kimin yanında qalırdısa tezliklə onlar da dünyadan köçürdülər. O da bir başqa qohumuna köçməyə davam edirdi. Düşünün ki, bu bir uşaq üçün nə qədər çətindir. Bəs bir valideyn üçün uşağını itirmək nə qədər çətin bir şeydir. Peyğəmbərimizin başına bu da gəldi. Belə bir şey niyə mənim başıma gəldi? Niyə mənim uşağım bu aqibətə düşər oldu deyə bir düşüncə gələ bilərdi onun dağlına. Başqalarının uşaqlarını sağlam bir şəkildə ətrafınızda qaçdığını gördüyünüzdə, itirdiyiniz övladınız ağlınıza gələr. Bu cür ağrılı acılı xatirələr Allahın Peyğəmbərinin belə başına gəlmişdir. Bunu ona görə danışıram ki, sizin və ya mənim həyatda yaşadığımız acı xatirələr Allahın bizi lənətlədiyinə və ya qəzəbləndiyinə görə deyil. Başımıza gələn pis şeylər də Allahın bizə qəzəbləndiyi və buna görə cəzalandırdığı anlamına gəlmir. Həqiqətən yaxşı insanların da həyatları çətin ola bilir, çətin zamanlardan keçmiş ola bilirlər. Bu, Allahın onları sevmədiyindən baş vermir. Biz bu həyata imtihan olunmaq üçün gəlmişik və bütün o çətinliklər doğru yolu tapmağı öyrənə bilməyimiz üçündür. Şeytanın bizi inandırmaq istədiyi şey, yaşadığımız hər şey üçün Allahın günahkar olduğunu fısıldamaqdan ibarətdir. O, Allahı günahlandırmaq üçün bir yol tapmağımızı istəyir. Nə üçün? Çünki onun da vaxtı ilə etdiyi bu idi. Səcdə etməyi rədd etdiyində və qovulduğunda o dəqiqə buna görə Allahı günahlandırdı. Səni də gətirmək istədiyi yer budur. Buna görə keçmişini, acı xatirələrini, ağrılı təcrübələrini səni Allahdan uzaqlaşdırmaq üçün istifadə edir.